Müsahibə vaxtı ayırdığınız üçün təşəkkür edirəm sizə. İnqilab çevriliş dəyişikliyi deməkdir. Dördüncü sənaye inqilabı, yəni sənayenin dördüncü dəfə dəyişdirilməsi. Nələr dəyişib? 4, 3, 2 və 1-dən nə ilə fərqlənir? Əslində, çox yaxşı sualdır. Bir çox ölkələr birinci, ikinci, üçüncü sənayədən keçibmi ki, dördüncüyə gəlib çatıb. Hətta bizim ölkəmizə münasibətdə də bu ifadəni deyirlər. Birinci sənaye inqilabı 18-ci əsrin sonu, 19-cu əsrin əvvəlində ilk dəfə yaranıb. Bu kənd təsərrüfatından artıq fabriklərə keçid, sənayeləşmə, ilkin buxar enerjisinin yaranması, buxar mühərriki vasitəsilə ilkin avtomobillərin formalaşması, qatarların dəmir yollarının yaranması, eyni zamanda mexaniki alətlərin formalaşmasıdır. İnsan əməyinə yenə də ehtiyac var idi, amma ilkin olaraq mexaniki alətlər yaranmışdı. İkinci sənaye inqilabı isə təqribən 19-cu əsrin sonuna, 20-ci əsrin əvvəlinə təsadüf edir və bu dövr ərzində ilkin elektrik enerjisi formalaşdı və elektrik enerjisinin yaranması artıq istehsalın daha da sürətlənməsinə, kütləvi istehsalın yaranmasına, eyni zamanda daxili yanma mühərrikinin yaranmasına, ilkin avtomobillərin formalaşmasına gətirib çıxardı. Burada da yenə də İnsan əməyinə ehtiyac var idi, amma əsas istehsal prosesləri daha çox avtomatlaşmışdı. Üçüncü sənaye inqilabı isə 20-ci əsrin artıq ikinci yarısından sonrakı dövrə əhatə edir. Burada internetin geniş vüsət alması, kompüterləşmə, avtomatlaşmanın sürətlənməsi. İkinci Dünya Müharibəsindən sonrakı dövr. İkinci Dünya Müharibəsindən sonrakı dövr təqribən 1960-cı illəri təsadüf edir. İstehsalda daha çox informasiya kommunikasiya texnologiyalarının tətbiq edilməsi. Burada da yenə də insan əməyinə ehtiyac var. Dördüncü sənaye inqilabı dövrü isə artıq 2010-cu illərdən xüsusilə geniş vüsət almağa başlayır. Bu, süni intellekt, robot texnologiya, eyni zamanda biomühəndislik, kimya sənayesinin sürətli inkişaf etməsi, əşyaların interneti, 3D çap, hətta 4D çapdan artıq biz söhbət edirik, özünü idarə edən avtomobillər və digər bu tipli mövzular artıq 4-cü sənaye inqilabının dövrüdür. Bununla yanaşı sosial şəbəkələr, şəkil çəkib göndərmə, görüntülü danışma, müxtəlif hətta orqan çapları. Ümumiləşdirsək, bioloji, fiziki və rəqəmsal aləmin bir yerdə vəhdət aldığı bir dövrdən danışırıq və 4-cü sənaye inqilabında artıq əşyaların interneti, yəni hər bir əşyanın artıq internetə qoşulması prosesi, şəbəkələşmə və 5G texnologiyaların inkişaf etməsi kimi fenomenlər var ki, bunlar prosesləri daha sürətləndirir. Ən önəmli alət isə 4-cü sənaye inqilabda hal-hazırda süni intellekt. Süni intellektin istehsalda iqtisadiyyatın müxtəlif sahələrində tətbiq hesab olunur. Sənaye 3-cü sinifdən 4-cü sinifə nə qədər vaxta keçdi və 5-ci sinifə keçməsi üçün nə qədər vaxt lazımdır? 1-ci sənaye inqilabından 2-ciyə qədər təqribən bir 100 illik dövr var. 2-cidən 3-cüyə qədər 80 il, 3-cü ilə 4-cü arasında isə 50 il. 4-cü, 5-ci arası, indi 5-ci də gözlənilir, fərziyyələr var. 200 il əvvəl hər hansı bir ölkədə baş verən bir yenilik kəşf digər ölkələrə nə vasitəsilə gedirdi? Kitablar vasitəsilə. 1920-dən artıq ilk televiziya yaranandan, radio yaranandan sonra artıq onlar vasitəsilə müəyyən qədər sürətlə paylaşılmağa başladı, teleqraf vasitəsilə və s. Amma bu günləri ABŞ-da, Yaponiyada, Singapurda, baş verən istənilən Braziliyada hadisə barədə dərhal xəbərimiz var. Dərhal, anında xəbər. Bu o deməkdir ki, orada baş verən yeniliyi də biz öyrənmiş oluruq. Vaxta da qənaət etmiş olmuşuq. Həm vaxta qənaət etmiş oluruq, həm də sürətli şəkildə hazır oluruq müxtəlif proseslərə. Artıq bu o deməkdir ki, internet və 4-cü sənaye inqilabı ölkələr arasında sərhədləri də aradan qaldı. Bunun müsbət və mənfi tərəfləri var təbii ki. Müsbət tərəfləri ondan ibarətdir ki, bütün kəşflər, yeniliklər haqqında dərhal məlumatlı oluruq. Mənfi tərəfləri odur ki, təsir mexanizmləri dövlətlərin bir-birinə artmaqdadır. Fake news, yalançı məlumatlar, insanların klonlaşdırılması, kiber aləmdə müharibələr, kiber diplomatiya dediyimiz mövzular, o da 4-cü sənaye inqilabının gətirdiyi yeni məfhumlardır. Mənfi təsirlər. Mənfi təsirlər. Bıçaq yaxşıdır yoxsa pisdir? Yaxşı sual. Həmişə 50-50-dir. Yəni kimin əlində olması? Kimin əlindən olması mövzunu müəyyən edir ki, yəni nə məqsədlə istifadə edirsən. Həmişə həyatda doğrular olub və oğrular olub və dünya bunun mübarizəsində həmişə öz işini qurubdur. Həmişə yaxşı işlər olub, yeniliklər baş verib. Kimlərsə onun mənfi tərəflərindən axtarıb, onu mənfi istiqamətdə istifadə etməyə çalışıblar və dünya həmişə bu istiqamətdə davam edibdir. Bu 4-cü sənaye inqilabının müsbət tərəfləri həyatımızda daha çox ola bilər, əgər yaxşı məqsədlər üçün istifadə etsin. Transformasiya şəkil dəyişdirmək, haldan hala keçməkdir. Sənaye dəyişikliyi planetimizi necə dəyişəcək? Haldan hala keçməklə halımız necə olacaq? Bu həm insanın dəyişməsidir, həm iqlimin dəyişməsidir, həm sənayenin dəyişməsidir, həm dövlətlərin dəyişməsidir. Ömürlükdə dünyanın dəyişməsi. Təhsilin dəyişməsi və dolayısıyla sonda planetin dəyişməyinə gəlib çıxır. Virtual alətlər vasitəsilə görüntülü danışırıq. Onlayn təhsil alırıq.
səhər yuxudan duranda qolumuzda ağıllı saatlar, əlimizdə telefonlar, necə yatmışıq, hansı hissləri keçirtmişik, onu görə bilirik. Süni intellekt vasitəsilə bizim maraqlarımıza uyğun filmlər bizim qarşımıza çıxır. Məqalə yazmaq, kitab yazmaq, artıq süni intellekt vasitəsilə başqa formaya keçib. İnsanların filmləri seçməsi, gündəlik taksi sifariş verməsi, yemək sifariş verməsi artıq fərqli forma alıb. Avtomobillər elektrikləşir, avtomobillər pilotsuzlaşır, artıq sürücülərə müəmmənada ehtiyac qalmır. Dünyasını dəyişən insanın beynində olan məlumatları götürmək və yaxud da insanı daha sürətli şəkildə biliyə, elmə sahib etmək üçün onun beyninə necə müdaxilə etmək, onlar kimi mövzular həmişə dünyanı düşündürüb. Müəyyən fiziki məhdudiyyəti olan şəxslərə bu günləri 4-cü sənaye inqilabı texnologiyaları vasitəsilə artıq görmə qabiliyyəti verilə bilir. Təbii intellektin yaratdığı süni intellektə nə qədər güvənmək olar və ümumiyyətlə Bir növ uşağa bənzədə bilərik də bunu. Yaxşı mühitdə öyrədirsə, o yaxşı insan olur, yaxşı dəyərləri, yaxşı prinsipləri olur. Pis mühitdə öyrədirsə, pis. Süni intellektdə belədir, yəni təbii intellektin ona nə verməsi, onu necə qidalandırmasından asılı olaraq dəyişir. Pis mühitdə böyüyən intellektin fəsadları necə ola bilər? Pis mühitdə böyüdülən intellektin fəsadları çox pis olacaq. Süni intellektdə tam etibar etmək olmaz müəyyən sahələrdə. Misal üçün, tibb sahəsində, insanların həyatından bağlı verilən qərarlarda, etik mövzularda. Misal üçün, tibbdə süni intellekt çox yaxşı nəticə verə bilir. İnsanın milyonlarla datasını verib, diaqnostik olaraq, xəstəlikləri çıxarda bilirik, onların ardıcıllığını, trendlərini üzə çıxarda bilirik. Amma bir çox hallarda, hərbidə və s. süni intellektin qərar verməyini versək, robotlara və s. o səhv qərarlar da verə bilər. Bir gün idarə etmədən çıxa bilər. Ona qaydalar qoyulmasa, prosedurlar yazılmasa, standartlar qoyulmasa, qanunlar hazırlanmasa yolundan çıxa bilər, robot da tapşırıqdan çıxa bilər. Texnologiyalar müasirləşdikcə insan müdaxiləsinin həcmi azalır. Dünyada işsizlərin sayı arta bilər. Süni intellekt nəticəsində dünyada 85 milyon iş yeri bağlanacaq. Proqnozlar deyir ki, 97 milyon yeni iş yerləri yaranacaq. Rəhbərlik etdiyiniz bu mərkəzin məqsədi və vəzifəsi nədir? Məqsəd ondan ibarətdir ki, 4-cü sənaye təhlil və koordinasiya mərkəzi Azərbaycanın 4-cü sənaye inqilabı sahəsində beynəlxalq nüfuzunu artırsın, mövqeyimizi gücləndirsin, ölkəmizdə rəqəmsal iqtisadiyyat sahəsində gedən proseslərə dəstək versin, ekosistemin qurulmasında, eyni zamanda bu sahədə layihələrin, təşəbbüslərin, strategiyaların hazırlanması və icrasına dəstək göstərsin, sahəvi beynəlxalq təşkilatlarla əməkdaşlıq etsin və onların təcrübəsinin Azərbaycana gətirilməsinə dəstək göstərsin. Bu fəaliyyətlərimizi 5 dənə istiqamətdə bölmüşük. Birinci istiqamət beynəlxalq təcrübənin ölkəmizə gətirilməsi və 4-cü sənaye inqilabı sahəsində Azərbaycanda görülən işlərin beynəlxalq səviyyədə tanıtımının aparılması, 4-cü sənaye inqilabı sahəsi üzrə insan kapitalının inkişaf etdirilməsi, bu sahədə təlim proqramları, tədris proqramları, bu istiqamətdə insanların maariflənməsi, məlumatlı olması üçün müxtəlif təlim, təbliğat və təşviqat işlərinin aparılması, rəqəmsal iqtisadiyyat sahəsində strategiyanın hazırlanması, onun tətbiqi və eyni zamanda bu texnologiyaların müxtəlif sənaye subyektlərində tətbiqi. Ümumdünyəvi gedən bu prosesdə hansı uğurlar qazanmışsınız, qazanmışıq? Ötən il ərzində biz Azərbaycanda 4-cü sənaye inqilabı sahəsində vətəndaşlarımızın maariflənməsi və bilik əldə etməsi üçün dünyanın ən böyük onlayn təhsil platforması olan Coursera ilə əməkdaşlığa başladıq. Coursera-nın 150 milyona yaxın istifadəçisi var və dünyanın ən nüfuzlu top universitetləri və ən böyük şirkətləri, texnologiya şirkətləri və eyni zamanda digər sənaye şirkətləri təmsil olunur. Burada Google var, Meta var, eyni zamanda IBM, Amazon, universitetlərdən isə Michigan, Stanford, Oxford kimi böyük universitetləri qeyd etmək olar. Bu proqramlarda 10 min vətəndaşımıza 800-ə yaxın kursa ödənişsiz giriş imkanı tanıdıq ki, 4-cü sənaye inqilabı sayəsində. 4300-dən çox sertifikat alındı, 32 min saata yaxın insanlar həmin proqramları dinlədilər və nəticə olaraq Coursera tərəfindən Azərbaycan süni intellekt və innovasiya tətbiq etməklə ən yaxşı təsirə sahib olan ölkə olaraq beynəlxalq mükafata layiq görüldü. Ölkəmiz Las Vegas'da bu mükafatla təltif olundu. Davos forumu kimi tanınan Dünya İqtisadi Forumu ilə sıx əməkdaşlıq edirik və forumun 22 4-cü sənaye inqilabı mərkəzinə birinə də Azərbaycan ev sahibliyi edir. Ən geniş miqyaslı və ən sürətli sənaye inqilabı hansı ölkələrə aiddir? Birinci sənaye inqilabında əsasən Böyük Britaniya böyük rol oynayıbdı. Buxar enerjisinin kəşfi, onun sənayedə tətbiqi, qatar yollarının yaradılması və s. İkinci sənaye inqilabında daha çox Amerikanın və Almaniyanın burada görürük, həm avtomobillərin istehsalında, həm sənayenin sürətli şəkildə avtomatlaşmasında. Üçüncüdə daha çox Yaponiyanı görürük, Yaponiya texnologiyalarının sürətlənməsi, robot texnologiyalarının sürətli şəkildə tətbiqi. Dördüncü sənaye inqilabında isə biz Çini, Cənubi Koreyanı,
eyni zamanda ABŞ və bir sıra Avropa ölkələrini, eyni zamanda Singapuru görə bilirik ki, 5G texnologiyaların tətbiqi, süni intellektin geniş tətbiq olunması, beynəlxalq Google kimi, Tesla kimi şirkətlərin önə çıxması, Meta, sosial şəbəkələrin artıq həyatımızın müxtəlif sahələrində tətbiq olunması. Adı çəkilən hansı ölkələrin təcrübəsindən yararlanırıq və hansı ölkələr bizdən öyrənir? Almaniya ilə, Türkiyə ilə, Yaponiya, Singapurla, ABŞ, Avropanın bəzi ölkələrlə əməkdaşlıq edir. Yəni sahələrə uyğun olaraq 30-dan çox beynəlxalq təşkilatla əməkdaşlığımız yaranıb. Yerli səviyyədə isə 100-dən çox tərəfdaşımız var. Bizim yaratdığımız süni intellekt chatbot layihəsi, güləşdə süni intellektin tətbiqi, dövlət xidmətlərində süni intellektin tətbiqi, rəqəmsallaşma, neft sənaye və kimya sahələrində tətbiq olunan süni intellekt alətlərimiz, dronlar vasitəsilə texnologiyaların tətbiqi. Biz artıq bu təşəbbüsləri də, bu uğurları da, təcrübələri də beynəlxalq səviyyədə paylaşırıq. Qeyd edim ki, Dünya İqtisadi Forumunun 22 4-cü sənaye inqilabı mərkəzi var. Gündoğandan Günbatana qədər demək olar ki, bütün ölkələr təmsil olunur. Burada Hindistan, Kolumbiya, Braziliya, İsrail və s. ölkələr var. Bu ölkələrdən həm biz təcrübə öyrənirik, eyni zamanda öz təcrübələrimizi də bu ölkələrdə paylaşırıq. Davosdan baxanda Azərbaycan, Alp dağlarından baxanda Qafqaz dağları necə görünür? Suveren Azərbaycan görünür. Bütün torpaqları özündə olan müstəqil suveren Azərbaycan, bütöv Azərbaycan görünür. Qüdrətli Azərbaycan görünür. Yeni dünyada yeni Azərbaycandan yeniliklər gözləyirik. Müsahibə vaxtı ayırdığınız üçün təşəkkür edirəm. Çox sağ olun.